Salam değerli izleyiciler, zähmet olmasa videonu beğenip kanala abone olun. Reylerde Xankendi Azərbaycandır yazın. Azərbaycan Ermənistan karşısında 5 tələb irəli sürüb. Qarabağdakı separatçıların müdafiə ordusu buraxılır. Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanınır, heç bir statusu olmur, hətta muxtariyyət belə. Ermənistan ərazisindən keçən dəhliz verilir sərhədlin delimitasiya və demarkasiyası 1919-1920-ci illərin xəritələri ilə həyata keçirilir. İtkin düşmüş 4000 Azərbaycanlının taleyinə aydınlıq gətirilir. Bu tələblərlə bağlı iddianı Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyanın rəhbəri olduğu Akekan Jamana qəzeti yayıb. İnformasiyanın Paşinyanın ailə qəzetində dərc edilməsi onun həqiqliyə ehtimalını gücləndirir, çünki etibarlı mənbə dedikləri elə erməni başnazirin özüdür. Eyni zamanda rəsmin Bakı bu tələblərini müxtəlif formatlarda dilə gətirib. Hərçənd Nikolun bunu media üzərindən ictimaiyyətləşdirməsi səbəbsiz deyil. Birbaşa özü açıqlasa, Paşinyan bu sənədə imza atacaq ittihamları ilə üzləşəcək. Etibarlı mənbə adı ilə cimayətləşdirməklə erməni cəmiyyətinin reaksiyasını yoxlayır və çətin şərtlər altında mübarizə apardığı, Ermənistanın maraqlarını qorumağa çalışdığı rəyini yaratmaq istəyir. Diqqət çəkən əsas məqam Paşinyanın etibarlı mənbə adı ilə təqdim etdiyi çıxış yoludur. Azərbaycanla hərtərəfli sülhə nail olmaq üçün ya bu tələblər yerinə yetirilməli. Hazırda Bakının tələblərindən əl çəkməyə məcbur etməyə çalışırlar. Azərbaycana qarşı müxtəlif cəbhələrdə müxtəlif formalarda aparılan kampaniyaların hədəfi budur. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.